Daily Telegraph qəzetində dərc olunmuş Daha yaxşı Brexit planı adlı məqaləsində o qeyd edir ki, əgər hazırki plan tətbiq edilsə, seçicilər aldadılmış olacaqlar. Ona görə də İngiltərənin Kanada və Avropa İttifaqı arasında sərbəst ticarət razılaşması əldə etməsi lazımdır. Boris Johnson məqaləsində Şimali İrlandiya və İrlandiya Cumhuriyyəti arasındakı sərhəd mövzusuna da toxunub. O, əlavə prosedurların sərhəddən uzaq bir yerdə görüləcəyini yazıb. Qeyd edək ki, Boris Johnson başnazir Theresa May ilə Brexitlə bağlı fikir ayrılığına görə istifa verib.